Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi iyunun 6-sı saat 00:00-dan indiyə qədər sərtləşdirilmiş karantin rejimi qaydalarını pozan şəxs qeydə alınmayıb. Bunu APA-ya açıqlamasında Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov deyib. O bildirib ki, hələlik polis tərəfindən sərtləşdirilmiş karantin rejiminin pozulması faktı qeydə alınmayıb və cərimə olunan yoxdur.